Bizdə bütün suallara cavab var. Ən çətin suallara da. Mikrofon qarşısında Vəkillər Kollegiyasının üzvü hüquqşünas Rövşən Mərəndski. Məhkəmə üçün iddia ərizəsi necə hazırlanmalıdır? İddia ərizəsi məhkəməyə yazılı şəkildə verilir. Ərizə iddiaçı və ya imza etmə səlahiyyəti olan nümayəndəsi tərəfindən imzalanır. Ərizənin verildiyi məhkəmənin adı, iddiaçının, cavabdehin, işdə iştirak edən digər şəxslərin soyadı, adı, atasının adı, hüquqi şəxsə münasibətdə adı və vöyeni, yaşayış yeri və ya olduğu yer, həm faktiki, həm də rəsmi qeydə alındığı ünvanı, olduğu halda iş yerinin ünvanı, telefon nömrələri, o cümlədən mobil telefon nömrələri, elektron poçt ünvanı, iddianın predmeti və qiyməti, iddiaçının və ya ərizəçinin tələbləri, onların öz tələblərinin əsas kimi istinad etdiyi fakt və hallar və onları təsdiq edən sübutların siyahısı, iddia bir neçə cavabdehə qarşı verildikdə isə onların hər birinə qarşı yönələn ayrıca tələb, müqavilə ilə və ya həmin kateqoriya işlər üçün qanunla nəzərdə tutulduğu halda cavabdehə ilə mübahisənin məhkəməyə qədər pretenziya qaydasında nizama salınmasına riayət edilməsinə dair məlumat. Mediasiya haqqında qanuna uyğun olaraq tərəflərin məhkəməyə müraciət etməzdən əvvəl mediasiya prosesində iştiraki tələb olunduğu halda həmin tələbə riayət edilməsinə dair məlumatlar iddia ərizəsində mütləq qeyd olunmalıdır. Habelə ərizədə mübahisənin düzgün həll edilməsi üçün zəruri olan digər məlumatlar, həmçinin iddiaçının vəsadətləri də göstərilir. Onu da qeyd edim ki, qanunvericiliyə edilmiş dəyişikliklərdən sonra iddia ərizəsi məhkəməyə elektron qaydada da verilə bilər. Hətta bəzi kateqoriya işlərdə iddia yalnız elektron məhkəmə sistemi vasitəsilə qəbul edilir.